Harici İşler Nazirliği neyle məşğul idi? Hardaydı? Keçmiş Xarici İşlər Naziri Elmar Məmmədyarovu dava başlamazdan az öncə Prezident sərt tənqid edib faktiki işdən qovdu. Ondan qabaq da Ramiz Mehdiyevi və başqa tipləri də qovmuşdu. Dava başlayanda biz bunun əhəmiyyətini aydın anladıq. Məsələn, Məmmədyarov Xarici İşlər Naziri başçısı olsaydı, çətin o vaxt hansısa dünya dövləti bizim tərəfimizdə duraydı. Tək ona görə yox ki, dili anlamayacaqdılar. Ona görə ki, Məmmədyarov Azərbaycandan başqa 1000 dənə yerə xidmət edirdi. Əsas şimal qonşumuza. Həmçinin öz cibişdanına nazir olmuşdu. Bunu New York'da iki oğluna 4,5 milyon dollara iki ev alması da göstərdi. Dünə müsahibə verib. Etiraf edir, deyir ata oğluna ev alar. Bunda qəbahət yoxdur. Əlbəttə, ancaq vətəni sevən ata niyə o mənzili Bakıda almayıb? Haçana qədər bu tiplər Azərbaycanı üzr istəyirəm zibilləyəcəklər, sonra xaricə qaçacaqlar. Başqa tərəfdən Məmmədyarov biznesmen deyil. Ömrü boyu diplomatik xidmətdə çalışıb. O qədər pulu yalnız korrupsiya yolu ilə əldə edə bilərdi. Gəlin xırda hesablama aparaq. Başqasının pulunu nöşün sayırsınız deyən gicbəsəllərin acığına. Azərbaycanda 2022-ci ildə nazinin aylıq maaşı 1925 manat olub. Bunu dollara çevirək. Çünki yazdıq axı, məqsədimiz New York'da uşağı ev almaqdır. 1925 bölək 1,70 bərabərdir 1132 dollar. Bu məbləği ilin aylarına vuranda 13584 dollar alınır. Həmin məbləği Elmar müəllimin nazir vəzifəsində çöpləndiyi 16 ilə vuraq. 13584 vurulsun 16. Cavab 217344 dollar. Yəni, Xarici İşlər Naziri yemeyib, içmeyib, 16 ildə bütün maaşını toplasa, New York'da ev almaq üçün cəmi 217.344 dollar olardı. İndi zəhlə tökənliyi bir az da davam edək və evlərin qiyməti 4,5 milyon dollardan bu 217.000'i çıxaq. Yerdə qalır 4 milyon 282 min dollardan az cana çox. Nazir bu pulu hardan alıb? Əlbəttə, mən başa düşürəm, işğal müddətində ermənilər dövlətimizə daha böyük ziyan vurmuşlar. Lakin 4 milyon dollar az deyil axı. Bu pulla Qarabağda hansısa balaca kəndi sıfırdan bərpa eləmək mümkündür. Məsələn, hər üç otaqlı kənd evinin maya dəyərini lap ən baha qiymətlə 100 min dollardan hesablayaq. 4 milyona 40 evli əla bir kənd salınmasına kimin söz var? Qarabağdakı nəinki 40, hətta 20-30 evlik çoxlu kəndlər var idi. Məncə, hələ də gec deyil. Əlaqədar orqanlar bu istiqamətdə işləsinlər. Hətta yaxşı olar, New York'dakı evləri alıb Akif Çovdarova versinlər. Çünki Akif müəllim əffə düşüb. Azadlığa çıxandan müsadirə edilən mal mülkün davasını aparır. Allah şeytana lənət eləsin. Əslində, mən bugün çox patriotik temada yazmaq Rus səfirinin cavabını vermək istəyirdim. Gəldi bu pul ev söhbət araya girdi. Həmişə belə olur. Düşmənlər inkişaf eləməyimizi istəmirlər. Rusiya səfirinin milli mətbuatımızdan narazılığı isə qəribə mövzudur. Deyir, biz hökumətinizə çatdırmaq istəyirik ki, Azərbaycan mətbuatında anti-rus əhvalını azalsınlar. Brat, sən elə bilirsən bura Rusiyadır? Qəzetləri, jurnalistləri hökumət danışdırır, yazdırır. Qətiyyən, bizdə tam söz azadlığı var. Məsələn, mən istəsəm bu dəqiqə Reyqanı tənqid edirəm. Valla, keçən dəfə bir həmkarımız Bidenin 7 arxa dönənini ortaya qoymuşdu. Ondan qabaq, Almaniyada işsizlərdən nə qədər yazdıq? Mövzular çoxdur. Hindistanda kim qatardan yıxıldı? Avstraliyada meşədə kenguru hansı turistə təpik qoydu? Alabamada zənciləri necə pambığa basıb işlədirlər? Hamısını yazırıq. Azad şəkildə. Heç bir hökumət nümayəndəsi bizə göstəriş, əmr verə bilməz. Elə Məmmədyarovun New York'da aldığı evləri ifşa eləməyimiz söz azadlığının bariz nümunəsidir.